Almanya'nın Beynəlxalq Əməkdaşlıq Təşkilatı hökumətlərarası razılaşmaya əsasən 2010-cu ildən Azərbaycanda yerli özünü idarə etməyə dəstək proqramı həyata keçirir. Proqram çərçivəsində yerli özünü idarə etmə sahəsində bələdiyyələr və dövlət qurumları ilə yaxından əməkdaşlıq qurulub. Azərbaycan bələdiyyələrində təmsil olunan qadın üzvlərinin ictimai işlərdə və yerli səviyyədə qərar qəbul etmə prosesində daha aktiv fəaliyyət göstərməsi üçün dayaq mentorluq proqramı hazırlanıb. Bütün bunlardan qadınların yerli idarə etmədə iştirakının institusional inkişafı mövzusunda keçirilən konfransda danışılıb. Konfransda tarixən və bugün Azərbaycan qadınının ölkəmizin, eləcə də dünyanın ictimai-siyasi həyatında göstərdiyi fəallıqdan bəhs edilib. Biz beynəlxalq təcrübəni öyrənməklə və öz təcrübəmizdən də başqa ölkələrə deməli öyrətməklə birlikdə qadınların hüquqlarını ümumilikdə qorunması, onların ictimai siyasi fəallığının artırılması istiqamətində çox böyük nailiyyətlər əldə edəcəyik. Konfransda Qax rayon icra hökumətinin başçısı, ailə, qadın və uşaq problemləri üzrə dövlət komitəsinin əməkdaşları, millət vəkili, Almaniyanın ölkəmizdəki səfiri, eləcə də bir sıra beynəlxalq təşkilatının nümayəndələri çıxış edib. Qarşıdan gələn bələdiyyə seçkilərində qadın iştirakının təmin edilməsi məqsədi ilə qadınlar üçün yerli özünü idarə etməni daha da cəlb edici etməyin yolları müzakirə edilib. Pərvanə Mustafayeva, İlkin Püranov, Mübariz Məmmədov, Kanal X Xəbər.